Şəhər mərkəzindən 26 kilometr uzaqlıqda yerləşən Şəmkir rayonunun Qapanlı kəndinin əhalisi 3292 nəfər, ərazisi isə 2600 hektardır. Uzun illərdir kəndin yollarında heç bir təmir işləri aparılmadığından yollar bərbat vəziyyətə düşüb. Kənd qəbristanlığının isə ətrafı açıq qaldığından kənd sakinlərinə məxsus heyvanlar qəbristanlığa daxil olaraq qəbir daşlarına ziyan vurublar. Baxımsızlıq ucbatından qəbristanlığın ərazisini kol kös basıb. Bizə yoldur. Qəbristanlığı Məhərrəm düzəltdirdi. Bizə yolumuz. Məhərrəm kimdir? Məhərrəm Səhbkardır. Sizin kəndlidir? Bəli, bizim kəndlidir. Nə var idi orada, nəyini düzəltdirdi? Bütün paret qəsaldı, bütün tikənli idi. Pis gündü idi. Şəxsi hesabına düzəltdirdi? Şəxsi hesabına düzəltdirdim. İmkan vermirlər də. Yazı pozulur, yazı qoyurlar, material verirlər. İş görəndən yazırlar. Bənə də. Bu qapağında sakiniyəm. Bizə kənddə xeyriyyəti adamlar çoxdur. O cümlədə məsələn bizim qabısanlıq var. Qabısanlıq yerində də durur. Onu baxada bilərdiniz. Sifdədə siz onu görmüşsünüz. Ora meşə idi. Və yaxud da məsələn dəfə olanda qıraq yerdən qonaqlar gəlirdi. Deyirdi ki, məsələn, bu kəndin yəsi yoxdur mu? Bura meşədir, bura kirimək olmur. Sonra kəndin xeyriyyəti uşaqları sağ olsunlar, onu təmizlətdilər, 2 ildir təmizlətdilər, təmiz saxlayırlar. Daşı onları, məsələn, ona qarol da qoydular, axıra da qoydular, öz ciblərinin pulundan onları ayda maaşını verirdilər. Ondan sonra o dal maşını, ot pişən maşını da aldırır, verirlər ki, harada yer şey varsa da, məsələn, ot çalıb varsa da, orada pişərsən. İndi bax, bir axıdan sonra qıraqlarını zaborlatdılar, zabor çəkdirirlər. Daha sonra onun içindən mal, heyvan gedirdi, tür qapsadığı içindən. Neçə daşları vurub, mallar sürtürüb, onu qırmışdı. Sonra həmən o xeyriyyəti uşaqlar sağ olsunlar, onu barı çəkdirdilər, o barıyı da qoymadılar. Yarımçıq qoydular. Niyə? Onu yazdılar. Xeyriyyətçi insanlardan yazdılar. Xeyriyyətçi insanlardan. Cəmaatı, məsələn, kömək eləyəcəklər deyilər. Onlardan yazdılar. Onlar da öz fəaliyyətini dayandırdılar. Yolları, məsələn, düzəldirdilər. Bizim qəbristanlıq çox bərbat haldaydı. Sağ olsun, Məhərrəm adlı bir nəfər. Gəldi onu şənləndirdi. İçini düzəltdi, yaxşı barı çəkdirdi, reşotka qayıtdırdı, sonra içini təmizlətdi, daşdan, kəsəkdən, bundan sonra aladan, hər bir şeyini düzəltdirdi. İndi biz ölü aparanda, rağızımızdan, əyağımızın altına baxırdıq ki, ilan çayın olmasın. Əmbə indi Solomon, yaxşı gedirik, belə ürəyin istəyən nə ilan var, nə çayan var, tərtəmiz gül kimi. Daşları bir tərəfə yığılıbdır, bir dənə daş qurdalanmayıb, hamısı öz yerində, pariyyat qalıb, yaxşı da qəbirsənlik. Mənim xalam rəhmətə getmişdi, oraya mənim yaxınlarım, qohumlarım, dostlarım gəlmişdi, kənar yerlərdən. Bizim qəbirsənlik də çox bir bərbat halda idi. Amma böyük İraq göstərdilər ki, bu belə qəbirsənlik olmaz, bu yaxşı deyil, yəni çox pisdir, bunu niyə düzətmirsiniz? Mən ondan sonra bir qərar aldım özümə ki, qəbirsanlığı yaxşı abadlaşdırmaq lazımdır. Mən öz vəsaitimlə, öz texnikamlə, öz işçilərimizlə 2 ay orada möhkəm işlədik və qəbirsanlıqda böyük abadlıq işləri gördük. Ondan sonra bizim kəndimizdə Əbülfəz Əliyev var. İşlədi ki, bütün günü material yazmaqdan, ki, orada qəbir daşları dağılıb, hansı ki, biz o qəbir daşlarını tortomarın altdan çıxartmışıq. Yəni, qəbir daşları çoxdan orada tortomar basmış, aşmış, belə bir şeylər idi. O, hər yerə yazır, bütün orqanlara yazır ki, güya mən o qəbir daşlarını ekskvatordan gətirmişəm. Mən ekskvator şoför deyiləm ki, onu gətirəm oraya. Sonra yola mən xır tökdürürdüm, bir gecə ilə oraya-buraya zəng elədi ki, güya kəmərin üstündə nə tökülür, nə qayırır, gəldilər, saxladılar bu işi. Yəni bu işi, bu adam yalnız onu müdaxilə eləməklə məşğuldur, ayrı bir işi yoxdur. Yəni yolları mən birdən elə olub ki, 300 maşın, 400 maşın balans tökdürmüşəm öz vəsaitimlə.
Sahibkardan şikayetçi olan Əbülfəz Əliyev deyir ki, Məhərrəm Quliyev qəbristanlıqda olan qədim qəbir daşlarını dağıdaraq bir yerə yığdığı üçün ondan aidiyyəti qurumlara şikayet edib. Vaxta yük macizə orqanlarına müraciət eləmişəm. Yəni, mən elə müsahibə vermək o barədə istəmirəm. Məsələ odur ki, yəni, belə telefonla deyə bilərəm ki, o vaxtı orada təmizlik işi aparmaq istəmişdi. Ancaq nəticə olaraq yaşı 850 daha çox bizim kəndimiz qədim kənddir. At şəkilində olan bir qəbir daşımız Gəncə Müzeyində UNESCO xəttindən sərgilənir. Orada qəbir daşları buldozerlə bel-belə yığılıb toplanmışdı. Mən də ondan öz narazılığımı bildirmişdim ki, bu bizim kəndin tarixidir, yəni mədənin tarixi işimizdir, yəni bu şəkildə davranmaq olmaz. Məhərrəm Musayev ümumiyyətlə xeyriyyəçi bir insandır. Qəbristanlığını gördüyünüz kimi bəlkə də görübsünüz. Deməli, orada onun hasarını da təmirində iştirak eləmişdi. Öz şəxsi vəsaiti hesabına təmir aparmışdı orada. Bu cümlədən də eyni ilə də qabristanlığın içinin təmizlənməsində, kol-kostatın təmizlənməsində öz şəxsi texnikalarından istifadə edərək onları təmizlədirdi. Yenə olduğu kimi yəni təmizlik işləri aparır, orada heç bir dağıntı işləri aparılmamışdı. Orada yalnız təmizlik işləri aparılmışdı. Çox sağ olun. Bax, vətəndaşlar yolun vəziyyətinə də bağlı şikayət edirlər. Ümumiyyətlə bununla bağlı kiməsə müraciət eləmişsiniz? Bəli, biz yolun şikayətinlə bağlı, deməli təmirinlə bağlı çox sayılı ərizələrimiz var. Kəmran Əskiparalı, Rüfət Dağıyev, Səs TV, Şəmkir.